Xəbər verdiyimiz kimi sabiq deputat Hüseyin Balamir Ələmovun sosial şəbəkələrdə əxlaqsız videosu yayılıb. Kanal 13 xəbər verir ki, Baku TV əməkdaşları görüntülərlə bağlı açıqlama almaq üçün sabiq deputat ilə əlaqə saxlayıb. Hüseyin Balamir Ələmov bildirib ki, yayılan görüntülərdən xəbəri yoxdur. Hüseyin Bala müəllim, salam, hər vaxtınız xeyir olsun. Salam, necəsiz? Babasam, sağ olun. Tanışırım, buyurun. Hüseyin Bala müəllim, bu sosial şəbəkələrdə bəzi saytlarda sizin görüntüləriniz yayılıb, onunla bağlı sizi narahat edirdik. Bana xəbərim yoxdur, müəllim, nə saytdır ki? Bütün Facebook'da, bütün saytlarda, sosial şəbəkələrdə sizin, belə deyək də, nəvəniz yaşda olan bir gənclə qeyri-etik davranışlar yayılıb. Valla, xəbərim yoxdur mənim. Hüseyin Bala Mir Ələmovdur, eləmi? Sabiq deputat. Deyirəm, xəbərim yoxdur da. Yəni, sizdə üzr istəyirəm. Sabiq deputat Hüseyin Bala Mir Ələmovdur. Mən deyirəm, mənim nömrəm deyil. Təşəkkür edirəm, çox sağ olun.